İnsan beynində düşüncəsinin təsdiqini həyatda tapmağa çalışır. Buna kognitiv inhiraf da deyirlər. Bir insanı istəyirik ki, səhv çıxardır. Düşünür ki, bu adam pis insandır. Bu ailədə bəzən olur ki, həyat yoldaşları bir-birinə qarşı aqressiyası var. Düşünür ki, bu mənə qarşı qərəzlidir, bu mənə dəyər vermir, hörmət vermir. Qarşılıqlı bir düşüncə varsa, ailədə olunan o fədakarlıqlar heç bir şəxslər tərəfindən görülməyəcək. Çünki o beynində qoyduğu o fikrin təsdiqini çalışır ki, tapılsın. Yəni, obyektiv insan orada çox vaxt olmur. Bu təəssüflər olsun elmdə də olur. Məsələn, təkamül nəzəriyyəsi barəsində əvvəlcədə sən müsbətinə və yaxud da ki, mənfisinə heç bir fikrin olmalı deyil. Sən sıfır beyinlə başlamasan onu araşdırmağa. Bizlər adətən o cür eləmirik. Məsələn, biz təkamül nəzəriyyəsində örnək verirəm. Düşünürük ki, təkamül nəzəriyyəsi yaradıcı bir varlığın inkarına dəlil olan bir nəzəriyyədir. Bu beyinlə əgər bir alim bir araşdırmaz, başlasa araşdırmağa, o mütləq olaraq nəyə edəcək? Öz qərarının təsdiqini tapacaq. Çünki başqa cür özündən bir şey qatacaq ora.